Salam. Öncə cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə can sağlığı və aprelin 11-də Laçın istiqamətində gedən məlum döyüşlər nəticəsində bizim doğmamız Vidadi Zalov da şəhid oldu və o səbəbdən şəhidimizin anımı xatirinə üzüm tüklüdür. Yəqin mən anlayarsınız. Dəyərli izləyicilər, bilirsiniz ki, mən həmişə şəhid adlarının əbədiləşdirilməsi, şəhid ailələrinə, qazilərə diqqət və qayğı sahəsində görülən işləri təqdir və təbliğ edirəm və bu istiqamətdə də işlərin önəmini və davamlı olmağının vacibliyini bildirirəm. Ancaq təəssüflər olsun ki, son günlər şəhid ailələrinə, qazilərə diqqət və qayğını bir növ özünün təbliği məqsədi ilə həyata keçirənlər var və çox təəssüflər olsun ki, bunların sırasında məmurlarımız, dövlət qulluqçuları və xüsusən də icra başçıları var. Kimliyindən asılı olmayaraq, vəzifəsindən asılı olmayaraq, bir daha vurğulayıram ki, kim ki şəhid adının əbədiləşdirilməsi, şəhid ailələrinə və qazilərə diqqət və qayğı istiqamətində zərrə qədər də olsa bir iş görür, var olsun, sağ olsun. Ancaq qəti şəkildə yol verilməzdi ki, bu amildən mən vətənpərvərəm, mən bu istiqamətlə işlər görürəm və bu görülən işləri, necə deyim, təbliğ eləyib, geniş ictimaiyyətə təqdim eləmək istiqamətində görülən işlərin əleyhinəyəm. Bir məqamı vurğulamaq istəyirəm. Ulu Öndərin 10 may tarixində 100 illiyini bütün xalqımız dövlət səviyyəsində qeyd etdi. Və təbii ki, Ulu Öndərimiz, müasir Azərbaycan dövlətimizin qurucusu olan Heydər Əliyev, nəinki tək 10 may tarixində hər gün, hər an, hər dəqiqə belə bu vətənin, vətənpərvər övladlarının daim yadında olmalıdır və elə də var. Ancaq 10 may tarixində qaziyə toy eləmək, qaziyə ev təməli atmaq, yəni yeni evinin tikintisi ilə bağlı ev təməli atmaq və bunu geniş formada təbliğ eləmək, ölkə mətbuatında, saytlarda, filan icra başçısı özdə adı ilə, familiyası ilə qaziyə toy elədi, qaziyə yeni evin təməlini atdı, qəti yol verilməzdi. Və təbii ki, vətənpərvər insan niyə bunu məhz 10 may tarixində eləyir? Çünki hamının diqqəti rayonlardadır, bölgələrdədir və nə kimi tədbirlərin keçirildiyi ictimaiyyətin diqqət mərkəzində olur. Və həmin gündən istifadə edərək bu cür addımlar atılır. Bir daha vurğulayıram ki, qəti yol verilməzdir. Bəli, gözəl tədbirdir. Allah bu yönümündə kimlər ki fəaliyyət göstərir, onlara can sağlığı versin. Ancaq bir rayonun icra başçısı şəhid ailəsinə yeni evin tikintisinin təməlini atdı və yaxud da yeni ev tikdi kimi bunu bəzi saytlarda müəyyən məqsədlər, məramlar üçün təbliğ eləmək, bir daha vurğulayıram ki, o şəxsin öz maraqlarına xidmət eləyir, bu dövlətçiliyə xidmət eləmir. İcra başçısı kimdir şəhid ailəsinə ev tiksin? İcra başçısının iki yolu var şəhid ailəsinə ev tikmək üçün. Birincisi dövlət vəsaiti hesabına, ikincisi levi gəlirləri hesabına, şəxsi vəsaiti hesabına. İcra başçısının nə levi gəlirləri ola bilər ki? Və bu rayon büdcəsindən ayrılmış vəsaitdir ki, bu da ancaq dövlətimizin adına yazıla bilər, cənab prezidentimizin adına yazıla bilər. Yoxsa o toy mərasimində oturub sağında, solunda məlum adamlarla poz vermək, saytlarda icra başçısı qaziyə toy elədi, icra başçısı qaziyə yeni evin təməlini atdı, yeni ev tikirməz 10 may tarixində, ayıbdır ya, dinimizdə də var ki, sağ əlin elədiyini sol əl bilməməlidir. Və bir daha da vurğulayıram ki,
bu işleri gören dövlətimizdir, dövlətimizin başçısıdır, Ali Baş Komandanımızdır. Bəziləri var o xarakterdə. Qaziləri aparır yatağında, qonaqlıq verir. O qazilərə verdiyi kebab tikəsinin sayı qədər də televiziyalar, saytları dəvət edib, müsahibələr verir, qazilərə diqqətdən danışır, ayıbdır. Eləyin, Allah canınızı sağ eləsin. Ancaq bunu o formada təbliğ edib, mən vətənpərvərəm deyin, özünüzü gözlərə soxmayın. Hər kəs, başda dövlətimiz olmaqla, hər bir Azərbaycan vətəndaşı çox gözəl bilir və yaxşı da anlayır ki, kim kimdir və bu işləri kimlər görür. Məsələn, kökündə bir nəfər Qarabağ müharibəsində iştirak eləmədi. İnsanın gərək içində vətənpərvərliyi olsun. O şəxslər ki, bəli, özəl firmalar var, özəl sahibkarlıqla məşğuldur, gəlirindən yardımlar eləyir, bəli, belə insanları təbliğ eləmək lazımdır ki, digərlərinə nümunə olsun. Ancaq bir dövlətin məmuru istəyir nazir olsun, istəyir icra başçısı olsun. Dövlət vəsaitindən nəsə bir iş görür, sonra da özünü bütün saytlarda, televiziyalarda adı ilə verdirir ki, başçı falan kəs, falan kəs o şəhidə toy elədi və yaxud da üzr istəyirəm, qaziyə toy elədi və yaxud da təməlini atdı evinin. Bütün bunları eləyən dövlətimizdir, çünki dövlət vəsaiti yönəldilir və bu istiqamətdə də tapşırığı Ali Baş Komandan verir. Ancaq Ali Baş Komandan bu mövzuda təbliğ oluna bilər. Diqqətinizə görə minnətdarım.